Koronavirusa qarşı aparılan profilaktik tədbirlər çərçivəsində paytaxtda yerləşən yaşayış binaları, binaların həyat yanı sahələri, parklar və zibil yeşiklərinin ətrafında dezinfeksiya işi həyata keçirilir. Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən görülən işlər çərçivəsində vətəndaşlara əvvəlcədə məlumat verilir və xüsusilə az yaşlı uşaqların əraziyə girişi məhdudlaşdırılır. Eyni zamanda dezinfeksiya işləri paytaxtdakı bazarlar və ticarət mərkəzlərində də həyata keçirilir. Bu zaman həmin iaşə obyektlərinə giriş məhdudlaşdırılır. Bəzi ticarət mərkəzlərində isə işlər gecə saatlarında həyata keçirilir.